rəqabətin təmin olunmasına, rəqabətə davamlı olaraq nəzarət lazımdır. Çünki fikirləşin bir ayına, bir futbol oyununa baxın. Bütün oyunçular, bütün klublar futbolun qaydalarını bilirlər. Ancaq bu o deməkdir ki, onlar meydana çıxanda buna əməl edəcəklər. Təbii ki, yox. Hər kəs əlinə düşən fürsətlərdən yararlanmağa çalışacaq. Qaydaları özünə oxşar formada yan keçməyə çalışacaq və bunun üçün də lazımdır ki, davamlı olaraq bu oyun qaydalarına əməl olunmasına nəzarət edən bir hakim olsun, arbitr olsun. Bugün Azərbaycan iqtisadiyyatının ən ağırlı problemlərindən olan rəqabətdən danışmaq istəyirəm. Rəqabət əslində azad bazar münasibətlərinin ən vacib 3 mexanizmindən biridir. Bunlardan əgər birincisi azad seçimdirsə, istehlakçının, ikincisi sərbəst qiymət qoymadırsa, bunları tamamlayan və ən vacib mexanizmlərdən biri də rəqabət mexanizmidir. Təbii ki, rəqabət nədir deyəndə ilk ağlıya gələn hamısının ondan ibarətdir ki, bu bir bəhsləşmə prosesidir. Ancaq öz-özlüyündə birdən çox iştirakçı arasında baş verən hər cür bəhsləşmə rəqabətdirmi? Bax, bu sualın cavabı burada ortaya çıxır. Ona görə ki, Azərbaycan iqtisadiyyatında davamlı olaraq üzləşdiyimiz bir məsələdir. Deyəndə ki, hansısa sahədə inhisarçılıq var. Bizə deyirlər ki, orada məsələn 3, 5, 10 müəssisə çalışır və bundan da rəqabət olduğunu nümayiş etdirmək istəyirlər. Əslində isə rəqabətin mahiyyətində dayanan odur ki, əvvəla rəqabət məhdud bir şeyi əldə etmək və yaxud onu paylaşmaq uğrunda mövcud razılaşdırılmış oyun qaydaları və qadağalar çərçivəsində təməl insan haqlarına və azadlıqlarına təminat verildiyi bir şəraitdə ayrı-seçkilik qoyulmadan birdən çox iştirakçı arasında baş verən bir bəhsləşmə prosesidir, mübarizədir. Yəni burada əslində bu tərifdə rəqabətin bütün tələbləri qoyulub. Ki, rəqabətin kökü bütün iqtisadi proseslərdə olduğu kimi bir məhdudlaşmadan doğur. Yəni bunun ən klassik nümunəsi idman yarışlarıdır. Bir futbol yarışı. Nə var burada da? Mütləq bir oyun qaydaları var. Biz oyun qaydalarını qayda qanunlara deyirik iqtisadiyyatda. Mütləq hamı tərəfindən razılaşdırılmış oyun qaydaları olmalıdır ki, bu ictimai baxımdan sərfəli olsun. Hamı bunlara əməl etməlidir. Və ən vacibi, təməl insan haqları və azadlıqları burada təminat verilməlidir, qorunmalıdır hər kəs. Yəni bu mülkiyyət azadlığından tutmuş, insanların seçim azadlığından tutmuş bütün digər azadlıqlara aiddir. Və bu çərçivədə bu oyun qaydalarını heç kəs öz istəyinə uyğun dəyişə bilməz. Bu da çox önəmlidir. Və heç bir ayrı-seçkilik də qoyula bilməz. Yalnız bu halda biz real rəqabətdən danışa bilirik. Ancaq idman yarışları dediyimiz kimi iqtisadiyyatda da rəqabətin təmin olunmasına, rəqabətə davamlı olaraq nəzarət lazımdır. Çünki fikirləşin bir ayına, bir futbol oyununa baxın. Bütün oyunçular, bütün klublar futbolun qaydalarını bilirlər. Ancaq bu o deməkdir ki, onlar meydana çıxanda buna əməl edəcəklər. Təbii ki, yox. Hər kəs əlinə düşən fürsətlərdən yararlanmağa çalışacaq. Qaydaları özünə oxşar formada yan keçməyə çalışacaq və bunun üçün də lazımdır ki, davamlı olaraq bu oyun qaydalarına əməl olunmasına nəzarət edən bir hakim olsun, arbitr olsun. Və bu arbitr çox önəmlidir ki, oyunun nəticəsində birbaşa marağı olmamalıdır onun. Bu baxımdan rəqabətin təmin olunmasında da o rəqabətdə iştirak edənlərin və rəqabətin nəticəsində birbaşa marağı olmayan bir arbitr rolunu oynayan bir qurum olmalıdır. Yəni bu dövlət qurumudur. Adətən bütün dünyalarda buna ya rəqabət qurumu deyilir, ya da anti-inhisar tənzimləməsi qurumu. Və bu qurum davamlı olaraq iqtisadiyyatın bütün sahələrində, nəinki sahələrində, hətta sahə daxilində ayrı-ayrı məhsullar üzrə rəqabət davamlı olaraq izləyir ki, burada rəqabət varmı, yoxsa inhisarçılığa meyillik varmı? Hər hansı bir, belə deyək ki, rəqabətdən kənarlaşma olanda və yaxud haqsız rəqabət elementi olanda həmin qurum bunun qarşısını almağa çalışır. Və bu da davamlı araşdırmalardan keçir. Siz, məsələn, elə qonşu Rusiyadan tutmuş, rəqabət qurumu olan Türkiyədən tutmuş hansı ölkənin rəqabət qurumunun saytına girib baxsaz, orada davamlı olaraq müxtəlif məhsul bazarlarında rəqabət durumunun analizini görəcəksiniz. Ancaq Azərbaycanda bu işə cavabdeh olan anti-inhisar, istehlakçıların hüquqları müdafiəsi və anti-inhisar departamenti var. O departament siz bir dəfə onun bir təhlilinə rast gəlməlisiniz ki, hansı sahədə inhisarçılıq var, hansı sahədə isə rəqabət mövcuddur. Azərbaycan iqtisadiyyatının real durumu bundan ibarətdir. Və buradan da təbii ki, biz birdən çox oyunçu dedikdə nə qədər oyunçunun olması tələb olunur sualı, bu bazarlardan asılıdır və bu bazar sərhədlərindən asılıdır.
Elə məhsul bazarları var ki, onlar çox lokal xarakter daşıyır. Yəni o bazarlarda rəqabət və inhisarçılıq biraz fərqlidir. Elə bazarlar var ki, məhsul bazarları var ki, onlar regional xarakter daşıyır. Məsələn, ölkənin bir regionu ola bilər. Elə bazarlar var ki, ölkə boyu bazarlardır və dünya bazarıdır. Məsələn, neft bu gün dünya bazarıdır. Orada inhisarçılıq, rəqabət dünya bazarı səviyyəsində qiymətləndirilir. Onunla belə dünya neft bazarı oligopol bazar sayılır. Yəni bu bazarda rəqabət iştirakçıların sayı kifayət qədər böyük deyil ki, tam rəqabət formalaşsın. Bu baxımdan 4 cür bazar da fərqləndirilir indi adətən iqtisad elmində. Tam inhisar bazarı var ki, bazarda bir iştirakçı mövcuddur. Adətən təbii inhisarlara yaxın olur. Azərbaycan bazarında belələri çoxdur. Və bir də artıq müxtəlif səbəblərdən yaranan inhisar bazarlar var. Dövlət ki, hansısa şirkətə üstünlük verir. Ona bu, belə deyək, səlahiyyət verir. Məsələn, Azərbaycanda Dəmir Yolu İdarəsindən tutmuş Azərsu və digərləri həm təbii inhisar limitləri var. Ancaq bunlar eyni zamanda təbii inhisardan kənar olaraq rəqabəti boğan bir çox elementlər var burada. Oligopol bazarlar var. Burada iştirakçıların sayı məhduddur və onların hər biri bu bazarda qiymətə təsir göstərmə imkanına malikdir. Bir də inhisarçı rəqabət bazarı var, xaric bazardan fərqli olaraq. Burada da çox saylı iştirakçıların hər birinin fərqləndirilmiş məhsulları var. Bizim üçün ideal olan təbii ki, xalis rəqabət bazarları, təkmil rəqabət bazarları çox azdır dünyada. Ancaq ən çox arzu olunan inhisarçı rəqabət bazarlarıdır ki, məhsulların fərqləndirilməsi burada baş verir və onun üçün də bizim bayaq dediyimiz məsələlər öz əks tapmalıdır. Təbii ki, Azərbaycanda anisar fəaliyyət haqqında qanun var. Hətta kartel sövdələşmələri, oligopol şirkətlərinin öz aralarında hər hansı sövdələşmələri qadağan olunur. Ancaq buna əməl etməklə bağlı problem var. Yeri gəlmişkən deyək ki, əslində rəqabət haqqında bu dediklərimiz yalnız iqtisadiyyata aid deyil. Bu eyni dərəcədə siyasi proseslərə aiddir. Yəni biz iqtisadçılar seçkilərə də bir iqtisadi məhsul kimi baxırıq, proses kimi baxırıq və orada da eyni ilə bu proses eyni qaydada gedir. Məsələn, prezident seçkilərindən tutmuş, Milli Məclisə seçkilərə qədər və yaxud digər sahələrdə. Nə qədər burada yalnız iştirakçının iştirak etməsi şərt deyil ki, məsələn, prezidentliyə namizəd 10-15 namizəd ola bilər. Ancaq onlardan birinə fərqli bir şərait yaradıb, digərlərinə tamamilə fərqli şərait yaradılıbsa, artıq burada rəqabətdən söhbət gedə bilməz. Və burada daha bir vacib məqama gəlib toxunuruq. Rəqabət öz-özlüyündə bir proses olsa da, bu bir belə deyək, mexanizm olsa da, ancaq bu çox vacib bir cəmiyyətin institutudur. Bu bir davranış normasıdır və cəmiyyətdə tədricən bir mədəniyyət formalaşır. Adətən buna rəqabət mədəniyyəti deyirik. Rəqabət mədəniyyət formalaşmış cəmiyyətlər sözün həqiqi mənasında mədəni inkişaf səviyyəsi yüksək olan cəmiyyətlər hesab olunur. Niyə? Çünki bu cəmiyyətlərdə belə qəbul olunur ki, bu cəmiyyətdə uğur qazanmağın əsas yolu, mühüm yolu elə rəqabətdir. Məsələn, fərz edək ki, bu gün oturub televizorun qarşısına baxan gənclər və yaxud hər hansı bir şəxs kiminsə bir şəxsin hər hansı bir vəzifəyə, yüksək vəzifəyə təyin olunduğunu eşidir. Dərhal insanların beynində yaranan ilkin reaksiya maraqlıdır. İnsanlar onu öz uğuru ilə mi gəlib o səviyyəyə çatıb, yoxsa bu hansısa başqa yollarla, kiminsə qohumu olması, hansısa başqa yollarla gəlib ora çıxması. Bu reaksiya cəmiyyətdə olan o belə deyək, rəqabət mədəniyyətinin nə səviyyədə olduğunun ilk nümayişidir. Və bunun da qaynağı cəmiyyətdə yaşananlardan gəlir. Cəmiyyət nə görür? Yəni biz qanunlarımız yaxşı qanunlar qəbul oluna bilər. Əgər o qanunlar işləmirsə, əgər cəmiyyət hər addım başı görürsə ki, vəzifəyə qohumluq münasibətlərinə görə təyin olunur, korrupsiya münasibətlərinə görə təyin olur, neopotizm, korrupsiya baş alıb gedir. Heç bir halda onlar uğurun rəqabət nəticəsində əldə olunduğuna inanmayacaqlar. Və bundan doğan hadisələr var. Nəyə görə? Çünki ayrı-seçkilik var, qaydalara əməl edilməməzlik var. Yəni bütün görürsünüz, hətta təməl insan haqları qorunmur və bu da artıq bütövlükdə rəqabət mühitinin nə vəziyyətdə olduğunu göstərir. Bəs nə üçün rəqabət mexanizmi bu qədər önəmli bir mexanizm hesab olunur? Bu mənfi cəhətlərin sadadır. Ancaq ən önəmlisi olan rəqabət mexanizminin ən vacib məsələsi ondan ibarətdir ki, insanlarda uğurun məhz rəqabət nəticəsində əldə olunduğuna bir inam formalaşır. Əgər qaliblər belə deyək də, həqiqi rəqabət nəticəsində uğur qazanıbsa, məğlublar qalibləri təbrik edirlər. Bayaq dediyimiz kimi, necə ki, idman yarışlarında bu baş verir. Və ən önəmli olan burada məğlublar bu oyunda məğlub hesab olunsalar da, son nəticədə bütün cəmiyyət və bu məğlublar da bunu qazanırlar. Nəyə görə? Çünki məğlublar inanırlar ki, bugün bu yarışın qalibi olan şəxs ən yaxşısı olub
Deməli, o daha yaxşıdır. Deməli, öz üzərində işləmək lazımdır. Daha yaxşı olmaq lazımdır və bu yarışda qələbə çalmaq üçün davamlı olaraq öz üzərində işləmək lazımdır. Eynilə bu proses iqtisadiyyatda da baş verir. Rəqabət nəticəsində məğlub olan şirkətlər, rəqabət iqtisadiyyatda nə uğrunda gedir? Mənfəət uğrunda, istehlakçını əldə etmək uğrunda. İstehlakçı yaxşı olan məhsulu seçir. Öz imkanları çərçivəsində onun marağına uyğun olan, yaxşı olan məhsulu seçir. Deməli, daha çox istehlakçı əldə etmək üçün sən məhsulu istehlakçıların istəyinə uyğun eləməlisən ki, onlar bu sahibkara səs versinlər. Ona səs verməklə onun imkanlarını genişləndirirlər. O daha yaxşı sahibkar olur. Məğlub olan sahibkar isə ya bu fəaliyyət sahəsində məşğul ola bilmədiyini etiraf edib bazarı tərk etməlidir, ya da öz üzərində çalışmalıdır ki, öz rəqabət üstünlüklərini əldə eləsin və istehlakçını əldə edə bilsin. Və bunun nəticəsində də davamlı olaraq iqtisadiyyatda yeniliklər formalaşır. İstehlakçıların istəyi uğrunda bir mübarizə formalaşır, yeniliklər yaranır, yaradıcılıq prosesləri güclənir və son nəticədə cəmiyyət bundan udur. Yəni, ilk başdan bu rəqabətdə də bir udan, bir uduzan tərəflər var. Ancaq geniş mənada bütün cəmiyyət bundan udur. Nəyə görə? Çünki uduzanlar da rəqabətin gücünə inandığına görə öz üzərində işləyirlər, özünü təkmilləşdirirlər və növbəti yarışlarda daha yaxşı, belə deyək, özün əlamətləri ilə uğur qazanmağa nail ola bilirlər. Hər zaman dediyim bu rəqabətdən danışanda elə idman yarışlarında həmin proses baş verir. Hər hansı bir idman yarışında qaydalardan kənarlaşma baş verib, haqsız bir qələbə olan kimi bunu hər kəs hiss eləyir və artıq narazılıq formalaşır və bu narazılıqlardan qaldırılması üçün də addımlar atılır. Eynilə bayaq dediyim kimi, fikir verin ki, artıq müasir futbol oyununda yalnız hakimin belə baxışları kifayət eləmir. Artıq o belə deyək, rəqəmsal texnologiyalar vasitəsilə o ədalətin təmin olunmasını, rəqabətin təmin olunmasının tam detallarına qədər getmək istəyirlər. Mən çox istərdim ki, elə müasir Azərbaycan cəmiyyətində də birinci olaraq rəqabət qurumu bir Azərbaycan iqtisadiyyatında baş verən rəqabət proseslərini bir araşdırsın, davamlı olaraq rəqabət çatışmamazlıqlarını ortaya qoysun. Hansı ki, Azərbaycan iqtisadiyyatında bunlar çox böyük problem olaraq ortadadır. İkincisi isə məhz o rəqabətin daha da təkmil olması üçün bu müasir rəqəmsal texnologiyalardan istifadə etməklə davamlı olaraq bu mühitin təkmilləşməsinə nail olunsun. Çünki yalnız vergi güzəştləri verməklə, belə deyək, hansısa güzəştli kreditlər verməklə iqtisadiyyatı inkişaf elətdirmək mümkün olmayacaq. İqtisadiyyata gedən yol rəqabət mexanizminin düzgün işləməsindən gedir. Rəqabət mexanizmi insanları öz üzərində davamlı olaraq işləməyə vadar edir. Bu, təhsilə tələbat yaradır. Təhsilin inkişafı isə cəmiyyətin ümumi inkişafına gətirib çıxarır. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.